yayın günü bu kanalizasiya hamısı bu həyətə axır. Danış, bana nə sözün var denə. Nə söz deyəcəm, suyun içində qalmışam, poxlu suyun, cəfər cəfardan gələn dəli zavodunun suyun içində qalmışam. Hə. Nə danışım, ta nə deyim, nə tədim? Gilan dəri zavodunun. Gilan dərisinin suyun içində qalmışam. Bəs deməmişsiniz, bunlar bir gəlib niyə düzətmirlər? Nə deməmişəm, 102 dəfə getmişəm raykoma. Nə deyirlər? Deyirlər ki, get, maşın verdim, gedib çəkir. Maşın gəldi, çəkdi, getdi bir də. Dünəndən bəri 8 maşın burdan su gedib. Gənə suyun içindəyim, gənə poxlu suyun içində. Allah kömək olsun. Sağ ol, Allah canını qəlməsin.